Orada nahara ifa etmeye stol üzerinde ifa edirsiniz. O özünüzün o ritimleri tutabiliriz bildiğime göre Hacı Mərhəmə. Siz mən biraz ehtiyat elədim. Çünkü institutda daxil olanda iki dəfə mən ritimdən belə müəllim döyəcləyir, gərək təkrar eləyəsən. Ondan mənə kəsiblər. Yəni şeir demişəm, metod göstərmişəm. İndi o yeri çatanda axırda mən dedim, ay mən nətər indi bunu tutacağım. Deyəcəklər, ay düz vur da bunu. Bilmirəm də, elə bil ilahidən mənə güc gəldi, nə tər olub, onu bilmirəm. Onu bilmirəm, onu bilirəm ki, yaşamışam onu. Amma qarşı tərəf də qarmon çalan deyildi, avtomobil israflı olur. O biraz rusca qarmon çalır. Bu aktyorla sonra görüşməm siz? Oldu, görüşümüz olub, Tiflisdə olub görüşümüz, sonra Rasim Ocalov haqqında film çəkilirdi o vaxt. Getdik biz Tiflisə, onunla görüşdük, yaxşı bir gecə də keçirdik bir yerdə. Bakıya gəlib, Bakıda da görüşmüşük. Gürcü teatrında çalışmış. Biraz yaşdaşıb, zat belə. Çox maraqlı olardı ki, Hacı İsmailovdan həmən aktyoru yenidən bir yerə gətirib o səhnəni yenidən çəkmək, illər sonra. Biz onu Tiflisdə, bizə rejissor dedi ki, biz sənin gəlişini deməyəcəyik. Davidə deməyəcək ki, Hacı da gəlib. Prosta gəlmişik səni çəkməyə. Sən güya bu balkondur, bu eyvandır. Çıxırsan buradan, baxırsan həyətə, ağaclıqdır, zatdır. Mənə də dedilər, sən gizlən, o orada gələndə sən çıxıb portfellə, zatla, qiyimdə, həmin qiyimdə gedərsən. Nə maraqlı? Bu da gözləmir. Bu elə oradan baxdı, neynədirsə, mən də gəlib keçəndə bu duruxdu birdən-birə ki, ha, bu haradan çıxdı filan, bu nə tər filan, stoyti filan dönəndə mən də çöndüm, baxdım, gördü məni, qaldı belə nə, kuda idiotu filan başladı filmdəki nə sözlər vardı, hamısını ona deməyə gəldi, görüşdü, zadı. Hazır mən, bunu çəkiblər? Hə, o çəkiliş var. Kim çəkib bunu? Onu Mirsadıq var, Mirsadıq. Bizim Mirsadıq Ağazadə. Hə. Dostumuz. Çox istedatlı rejissor Mirsadıq Mərhəmə, gələ soruşam bunu. Onda o film onda olmalıdır. Это какая улица? Это не улица, это парк. А до вокзала далеко? Далеко, да, далеко. Спасибо. Эй! Эй! Здравствуй! Товарищи! Ой, что меня устроили, видишь? Видишь, да? Видишь, я не ожидал тебя здесь, в Тбилиси. Спасибо Расиму, а? Да, да. Что мы так подружили друг друга? Не говори. Где нас звали, а? Пане Джарадан Дашкалир. Ай, бери бах, бери бах. Пенджереден Дашкалир. Ай, бери бах, бери бах. Xumar gözdən yaş gəlir, ay bəri bax, bəri bax, ay bəri bax, bəri bax, ay bəri bax, bəri bax. Спасибо вам, друзья, что меня это устроили. Спасибо вам. Я не ожидал, я не ожидал. Здравствуй, дорогой. Зато чтобы мы чаще встречались. Правильно, прекрасно. Агимарджус, Аргатихал. Камарджуба, Генацвали. Генацвали. Когда меня позвонили из Баку и сказали, что снимаем картину, документальную будете, я согласился, как думал, что-то тут. Вдруг, когда ты начинал сниматься здесь, мне сказали, что здесь пойдет какой-то человек, ему спрашивать, будет спрашивать, куда вы, кого вы ищете? Я думал, что какой-нибудь. Кто-нибудь? Вдруг,
И вдруг смотрю, это ты. И как раз тебя судьба послала. Будь здоров, за тебя. Спасибо, за вас. Videomuzu beğendinizse kanala abone olmayı ve videonu beğenmeyi unutmayın.